Salam, hörmətli izləyicilər. Hüquqşünasla sual-cavub rubrikasında xoş gəldik sizləri. Ödənişsiz hüquq xidmət çərçivəsində ən çox müraciət mövzusu olan məlumatların kütləyə çatdırılığının təmin etmək üçün suallar hazırladıq. Suallara BMT İnkişaf proqramı və ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin birgə əməkdaşlığı çərçivəsində İsrail ilə Azərbaycanda institusional potensialın gücləndirilməsi vasitəsilə insan hüquqlarına əsaslanan Yanaşmanın aktuallaşdırılması layihəsinin Neftçala rayonu üzrə hüquq məsləhçisi Elvin Hüseynov cavablandıracaq. Elvin bəy, boşandıqdan sonra gəlinin gəlin köçdüyü evdən istifadə hüququ hansı hallarda saxlanılır? Mən də izləyiciləri salamlayıram. E, Müraciət mövzusu sualla bağlı bildirmək istəyirəm ki, gəlinin, körəkənin, bir sözlə keçmiş ailə üzvlərinin evdən mənzildən istifadə hüququnun saxlanması Azərbaycan Respublikasının qanunvericiliyinə görə iki rejimdə yer alır. Birincisi müqavilə rejimi, ikincisi qanun rejimi. Müqavilə rejimi adından göründüyü kimi, tərəflər arasında bu barədə razılığın olmasını tələb edir və sözsüz ki, bu razılıq notarial qaydada təsdiqlənməlidir. Digər bir rejim qanuni rejimidir ki, bu barədə də qanvericinin mövqeyi ə, həmin münasibətlərin yaranma vaxtına dair məsələlər üzrə üç fərqli rejimdə müəyyən olunur. Birincisi münasibətlərin 2000-ci il 1 sentyabr tarixə qədər yaranmasına təsadüf edir ki, bu da Ə, Azərbaycan Respublikası mülki məcəlləsinin qəveminli vaxtı müəyyən olur. Bu vaxta qədər yaranan münasibətlərə 1982-ci ilin mənzil məcəlləsi tətbiq olunur ki, bu da ə, ailə münasibətlərinə həqim verildikdən sonra keçmiş halı özləndir. Müvafiq bir demot olan evdə mənzildən istifadə hüququnun saxlanılmasına dairdir. Bu varıda qanunvericiliyin mövqeyi ondan ibarətdir ki, ə, mənzilin evin reestr qeydinin olmamasına baxmayaraq və yoxdur. İstifadə hüququnun qeydiyyatdan alınma alınmamasından asılı olmayaraq, keçmiş ailə üzvlünün mənzildən evdən istifadə hüququ saxlanılır. Digər hüquq rejimi 2000-ci il 1 sentyabr tarixindən 2009-cu il 1 oktyabr tarixinə qədər. Yəni Azərbaycan Respublikasının mənzil məcəlləsinin qüvvəyə min idi tarixinə qədər olan dövrə əhatə edir ki, bu aralıqlarda yaranan münasibətlərə mülki məcəllənin 228.2 və 228.5-ci maddələri tətbiq olunur. Bu zaman qanunvericilik tələb edir ki, istada höquq dövlət qeydətli olsun. Bu da ondan irəli gəlir ki, keçmiş ailə üzvləri yaşadılar. Ev, mənzil, daşınmaz əmlakın dövlət reestrində qeydətli olsun. Əks hallarda bu cür iddialar təmin olunmur. Digər bir məsələ isə 1 oktyabr 1990-cı il tarixindən, yəni Azərbaycan Respublikasının mənzil məsələsinin qüvvəyə minli tarixindən bugünkü dövrə qədər olan intervala əhatə edir ki, burada da qanunvericiliyin mövqeyi ondan ibarətdir ki, Ə, keçmiş ailə üzvünün mənzildən, evdən istifadə hüququ saxlanılır. Lakin məhkəmə diqqətə layiq halları, yəni ə, şəxsin maddi durumunu, yaşayış yerinə olan ehtiyacını və digər halları nəzərə alaraq ə, keçmiş ailə üzvünün müvafiq hüququ olan evdən, mənzildən istifadə hüququnu müvəqqəti olaraq saxlaya bilər. Elvin bəy, qeyd etdiyiniz istifadə hüququnun yaranması üçün faktolunda hansı addı çıxış edir? Suala bağlı bildirmək istəyirəm ki, ə, bu zaman istifadə hüququnun yaramasu üçün hüquq faktorunda şəxslərin mübasir xidməti evdən mənzildən yaşama hüququ ilə istifadə etdiyi hadisə hərəkət nəzərdə tutulur. Bu zaman ə, həmin hərəkət rolunda şəxslərin həmin evə köçməsi və yoxsa dediyimiz kimi yaşama hüququ ilə ondan faktiki olaraq istifadə etdiyi vaxt ə, hüquq faktorunda çıxış edilir. İlvin bəy, ətraflı cavab üçün təşəkkür edirəm. Xahiş edirəm digər sualımızı da cavablandirasınız. Mühafizə orderinin növləri hansılardır və alınma qaydası necədir? Sualla bağlı bildirirəm ki, mühafizə orderi mahiyyətcə məhşə soraçılığından zərər çəkmiş şəxsi, məhşə soraçılığına törlədən şəxsdən müdafiə əl altında olan dövlət tədbirlərindən biridir. İkinci növbədə bildirirəm ki, mühafizə orderi uzunmüddətli və qısa müddətli olmaqla 2 yerə bölünür. Qısa müddətli mühafizə orderi məhşə soraçılığına törlədən şəxsi məhşə soraçılara törədilən şəxsə, yəni zərər çəkmiş şəxsə qarşı müəyyən hərəkətlərin edilməsindən çəkindirən dövlət tədbirləridir. E, 24 saat ərzində zərər çəkmiş şəxsin müraciətindən sonra verilir və 30 gün müddətindədir. Bu zaman müəyyən hərəkətlərin məhşə soraçı təörədən şəxsə qadağan olunması müvafiq icra hakiməti orqanı tərəfindən müəyyən edilə bilər və həmin şəxsə xəbərdar edilir. Müvafiq icra hakiməti orqanı qismində yerli icra hakimiyyətləri çıxış edir. Bu zaman ə mənəşə soraqçıq otoyradan şəxs edilmiş xəbərdarlığın və yaxud qanunla müəyyən olunan şərtləri pozduğu halda bu zaman məhkəmə qaydasında uzunmüddətli mühafizə orderi verilə bilər. Bu zaman ə, müraciət zərər çəkmiş şəxs və yaxud qeyd etdiyimiz müvafiq icra orqanı hakimətinin müvafiq icra hakimət orqanından müraciət əsasında həyata keçirilir. Məhkəmə 3 gün ərzində ərizəyə baxır və qətnamə çıxarılır qətnamə e, icra sənədi şəklində e, məcburi icra yönəldilir. Bu zaman, e, deməli, müddət 180 günə qədər müəyyən edilə bilər. Eyni zamanda həmin qətnamədə e, tələblərin pozulmasına görə məsuliyyət barədə məhşə soruşan tərəfdən şəxs xəbərdar edilir. Elvin bəy, suallara ətrafını cavab verdiyiniz üçün təşəkkür edirəm. Hörmətli izləyicilər, hüquq müstəvidə sizi maraqlandıran digər sualları bizə ünvanlaya bilərsiniz.